Paytaxtın Nizami rayonu ərazisində ekoloji tarazlığın pozulmasalarına qarşı maarifləndirici tədbir keçirilib. Avtosferas xəbər verir ki, Nizami rayon Dövlət Yol Polisi Şöbəsinin əməkdaşlarının iştirakı ilə təmiz havaylığı tədbirləri çərçivəsində növbətə reyd baş tutub. Tədbir zamanı sürücülər saxlanılıb, onlarla profilaktiki söhbətlər aparılıb. Havanı körləməyin. Hava özümüzün ağciyarlarımızdır. Özümüz özümüzə ziyan edirik. Havayı körləyərək. Xahiş edirəm. Biraz xərcinə baxmayın, hərdən maşını yoxlamın ki, normal olsun maşını. Eyni zamanda xüsusi texniki qurğunun köməklə avtomobillərdə ixrac olunan zəhərli qazların miqdarı yoxlanılıb. Reyd zamanı zərərli qazların miqdarı artıq olan avtomobillərin sürücülərinə diqqətinə çatdırılıb ki, həm texniki nasazlıq, həm də katalizatorun olmaması bu problemləri yaradır. Bildirilib ki, zəhərli qazlar ətraf mühiti çirkləndirir və insan sağlamlığına ziyandır. Mən balıqçıyam. Yağış yağır köydən, balıqların xəstələnmişdir. Əgər ekolojiyanın niyyatı olsa, müvazib olsa, ekolojiya təmiz qalsa, heç kəs də xəstələnməz, heç balıqlar da xəstələnməz. Çox sağ olun, minnətlərim. Mən hər şey təzə qurmuşam, katalizator təzə qurmuşam, kurşu təzə qurmuşam, zıvor daldan başa yoxlaya bilərsiniz. Çox sağ olun, minnətlərim. Nazirliyi ilə Baxışlar Nazirliyinin bir cəhd keçildiyi reyd əsasında nəqliyyat vasitəsinin saxlanıldı. Havaya buraxılan artıq qazların miqdarı ölçüldü. Sizdə az miqdarda artıq olduğundan xəbərdarlıq edirsiniz ki, nəqliyyat vasitəsinin texniki saldığına nəzarət başlayın. Buyurun, yaxşı. Çox sağ olun, minnətdaram. Təşəkkür edirəm, minnətdaram. Reyd zamanı avtomobilləri həddindən artıq zəhərli qazlar ixrac edən sürücülər barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib olunub. Nərmin Əkbər, Avtosferas. Sürücülərə tövsiyə edirik ki, nəqliyyat vasitələrinin texniki saldığına nəzarət gücləndirsinlər. Ekologiya buraxılan zərərli qazların miqdarı normadan artıq olduqda biz sürücüləri həm inzibati məsuliyyətə cəlb edirik. Əlavə olaraq tövsiyə edirik ki, nəqliyyat vasitəsinin saldığını nəzarəti ona görə gücləndirsinlər ki, hər birimizin sağlamlığı üçün ekologiyanın təmiz olması vacibdir.